Zatəlləri, xanımlar və cənablar, mən bu mötəbər toplantıda Azərbaycan Respublikasının Prezidenti Zatəlləri İlham Əliyevi salamlamaqdan şərəf hissi duyuram. Prezident Əliyev uzaq görən lider və mədəniyyətlər arası diyaloq və multikulturalizmin qlobal carçısıdır. 2008-ci ildə Prezident Əliyev müxtəlif mədəniyyətlər və sivilizasiyalar arasında diyaloq və əməkdaşlığın gücləndirilməsi üçün məxsusi təşəbbüsü Bakı prosesini irəli sürdü. Bu cür uzaq görən yanaşma sərhədləri aşaraq və parçalanmanı aradan qaldıraraq millətlər arasında da daha böyük anlaşma və qarşılıqlı hörmətə yol açdı. Xahiş edirik, Zati Aliləri Prezident İlham Əliyevi səmimiyyətlə salamlamaqda mənə qoşulun. Sağ olun, çox sağ olun, vaxtınıza görə təşəkkür edirəm, xoş sözlərə görə minnətdaram. Hörmətli xanımlar və cənablar, əziz qonaqlar, Azərbaycana xoş gəlmisiniz. Çox şadam ki, forum yenidən canlanır. Bildiyiniz kimi, bir neçə il ərzində fasiləmiz oldu, bu COVID-lə və post-COVID vəziyyətlə bağlı oldu. İndi isə əminəm ki, bizim ənənəvi cədvəlimiz tamamilə bərpa olunub. Məmnunam ki, burada 100-dən artıq ölkənin nümayəndəsi var. Əslində, bu 110 ölkədir. Bu sözün əsl mənasında göstərir ki, forum çox mühüm beynəlxalq platformadır və orada mədəniyyətlər arası diyaloq məsələləri müzakirə olunur. Qısa video çaxda indi biz seyr etdik. Orada Bakı prosesi haqqında bəhs olunur. Əslində, biz prosesi başlayanda heç təsəvvür edə bilmirdik ki, onun nəticəsində biz insanları, ziyalıları, siyasətçiləri, qərar qəbul edənləri, media nümayəndələrini, vətəndaş cəmiyyətinin nümayəndələrini, vətəndaş cəmiyyətini bir araya gətirəcəyik, bir məqsəd ətrafında toplayacağıq ki, necə edək ki, bizim dünyamız daha təhlükəsiz olsun. Çünki bunun əsasında mədəniyyətlər arası diyaloq dayanır. Mən burada forumun proqramına baxdım. Görürəm, o çox geniş bir proqramdır. Bir çox sahələri əhatə edir. Gündəlik həqiqətən genişdir. Mədəniyyətlər arası diyaloq, müxtəliflik, iqlim dəyişmələri, miqrasiya, sülh və təhlükəsizlik, post-münaqişə vəziyyəti, turizm, süni zəka. Mən məhsuldar müzakirələri arzu edirəm. Əminəm ki, bu müzakirələr və o cümlədən forum zamanı verilən ideyalar bizə yanaşmaları formalaşdırmağa imkan verəcək, mədəniyyətlər arası diyaloq, onu necə gücləndirmək və biz necə etməliyik ki, mövcud və potensial hədələri aradan qaldıraq. 2019-cu ildə Bakıda görüşümüzdən sonra əfsuslar olsun ki, dünya təhlükəsiz olmayıb. Əfsuslar olsun ki, biz yeni münaqişələrə görürük, yeni qeyri-sabitlik məkanlarını görürük və yeni təhdidləri görürük. Və hörmətli nümayəndələrdən ibarət auditoriya, əminəm ki, öz töhfəsini verəcək ideyalar və yeni yanaşmalar formalaşacaq ki, qlobal gündəlikdə olan məsələlərə ən təxirə salınmaz bir həll variantları tapılsın. Azərbaycanın öz təcrübəsi var. Həmin məsələlərin həllində, gündəlikdə olan məsələlərin müzakirəsində təcrübəsi var və hesab edirəm ki, yaxşı olardı ki, mən burada biz bu prosesi necə görürük, bu haqda biraz danışım və biz necə etməliyik ki, bu müsbət tendensiyaları gücləndirək. Əsrlər boyu Azərbaycan mədəniyyətlərin qovuşluğu məkan olub. Bizim coğrafi mövqeyimiz, şərq ilə qərb arasında yerləşməyimiz əslində bu tendensiyaya imkan yaratdı. Və çox mədəniyyətli və böyük etnik müxtəlifliyə malik olan Azərbaycan cəmiyyəti əsrlər boyu ən mühüm dəyərləri
tolerantlığı, qarşılıqlı hörməti, dostluq və tərəfdaşlıq kimi dəyərləri qoruyub və Azərbaycanın uğurlu inkişafını bir müstəqil ölkə kimi şərtləndirən məsələ əminəm ki, məhz bunlardan ibarətdir. İnsanlar, Azərbaycanda yaşayan müxtəlif etnik qrupların və dinlərin təmsilçiləri bir ailədəki kimi yaşayır. Onlar Azərbaycanın dəyərli vətəndaşlarıdır. Bizim dövlətimizin, bizim dövlətçiliyimizin əsl vətənpərvər insanlarıdır. Və biz bu müsbət tendensiyaları, bu mədəni diyaloqu, mədəni müxtəlifliyi gücləndirməliyik. Və əlbəttə ki, bütün bunlar bir çox əsrlərdən gələn bir nemətdir. Çünki bizə məhz mütləq idi ki, bu təşəbbüs irəli sürək, Bakı prosesini başlayaq və bildiyiniz kimi, 3 ildən sonra Bakı prosesi rəsmən təsdiqləndi, daha sonra isə biz Mədəniyyətlərarası Diyaloq Forumuna başladıq. Əsas səbəblərdən biri sülhün və sabitliyin, həmrəyliyin amillərindən biri Azərbaycan cəmiyyətində məhz mədəni müxtəliflik və qarşılıqlı hörmətlə bağlıdır. Və əlbəttə ki, mədəniyyətlərarası diyaloq Azərbaycan daxilində hər zaman müsbət olub. Biz bunu gündəlik həyatımızda nümayiş etdirmişik. Biz multikulturalizm haqqında söhbət açanda nəzərdə tuturuq ki, bu Azərbaycan vətəndaşları üçün nə isə bir abstrakt məfhum deyil, nə isə bir şeyi öyrənmək kimi deyil. Bu bizim məhz həyat tərzimizdir və biz bundan fərəhlənirik. Biz həmçinin fərəhlənirik ki, biz bu dəyərləri əsrlər boyu qoruyub saxlaya bildik və çox keçməkeşli vaxtlarda toqquşmalar, münaqişələr, müharibələr vaxtında qoruyub saxlaya bildik və əslində bütün bu hadisələr bizim sərhədlərimizə çox yaxın bir məsafədə baş verir və həmçinin əvvəllər bir neçə il ərzində Azərbaycan daxilində olub və bu elə bir məsələlərdir ki, biz istərdik ki, onları dostlarımızla bölüşək və həmçinin öz əminliyimizi nümayiş etdiririk ki, biz bu yolda addımlarımızı davam edəcəyik. Əminəm ki, bununla hər bir ölkə uğur qazana bilər. Çünki əgər siz birincisi bu məsələləri daxilən nəzərdən keçirsəniz, elə bir mühit yaranır ki, bütün etnik qrupların, dinlərin nümayəndələri özlərini ləyaqətli, təhlükəsiz şəraitdə hiss edir və onlara münasibət düz ədalətli olur və əgər bu olmasa, bu yalnız ayrı-saçiliyə, etimadın çatışmazlığına aparıb çıxacaq və sonda bu sosial və bir çox hallarda siyasi çətinliklərlə nəticələnir. Bu parçalanmaya səbəb olur. Ölkə daxilində parçalanmaya səbəb olur. Buna görə təcrübəmiz məhz göstərir ki, biz çox çətin ilk müstəqillik illərində necə yaşaya bildik, çıxa bildik bu vəziyyətdən, çünki orada işğal var idi, çox iqtisadi və sosial çətinliklər özünü biruzə verirdi. Azərbaycanı parçalamaq cəhdlər var idi və aqressiv məhz separatçılıq var idi və bütün bunlar Azərbaycan xalqının məhz həmrəliyini, birliyini sınağa çəkdi. Buna görə milli maraqların qorunması bizim uğurumuz üçün çox vacib amil idi. Əlbəttə ki, bu kontekstdə dini rəhbərlərin rolu xüsusi əhəmiyyət kəsb edir. Elə sizin də müzakirə edəcəyiniz məsələlərdən biri bununla bağlıdır. 100-dən artıq dini nümayəndələr forumda iştirak edir. Əminəm ki, onlar qarşılıqlı anlaşmanın və hörmətin gücləndirilməsinə töhfə verəcəklər.
Azərbaycana gəldikdə, mədəniyyətlər arası diyaloq elə bir məfhumdur ki, biz onu güclü şəkildə təşviq edirik. Ölkəmizdə çox saylı tədbirləri təşkil edirik. Bunlar dinlər arası diyaloqla bağlıdır. Bu müzakirələrin bir hissəsi olaraq, məhz Ümumdünya mədəniyyətlər arası diyaloq forumu çərçivəsində bunu həyata keçiririk və digər tədbirlərdə bu məsələyə toxunuruq. Bununla bağlı xüsusi müzakirə sessiyası və COP29 tədbirində olacaqdır. Bu diyaloq məsələsi orada da müzakirə olacaqdır və əminəm ki, bütün bu dünyadan gələcək bu sahədə rəhbərlər həm o vaxt, həm bugün Bakıda həmrəyliyi nümayiş edirəcəklər və rəhbərliyi göstərəcəklər. Çünki dini nümayəndələrin rolu bütün xalqlar üçün, dünyada xalqlar üçün vacibdir və onlar həmin rəhbərlərdə sülh, tolerantlıq, qarşılıqlı hörmət kimi müsbət mesajları eşitməlidirlər. Bu çox vacib amillərdir. Bəzi hallarda biz fərqli əfsuslar olsun ki, mesajları da eşidirik. Və bu da əlavə gərginlik yaradır. Bir sözlə, düşünürəm ki, müsbət tendensiyalar bu istiqamətdə güclü şəkildə dəstəklənməlidir. Müzakirə olunacaq məsələlərdən biri bu çox tərəflilikdir. Azərbaycan öz təcrübəsini göstərib. Biz qəti şəkildə çox tərəfliyə sadiqik və biz çox tərəflilik dəyərlərini bizim qoşulmama hərəkatında 2019-cu ildən bu ilin əvvəlinə qədər, o illər ərzində o dəyərləri təşviq etmişik ki, 120 ölkə həmin təşkilatın üzvləridir. BMT-dən sonra o ikinci ən böyük təşkilatdır və həmçinin bununla bağlı yekdil qərarımız oldu. Sədrliyimiz yekdil qərarla əlavə bir illə də artırıldı və bu da təbii ki, qoşulmama hərəkatın təməl dəyərlərindən biri məhz suverenliyi, ölkələrin ərazi bütövlüyünün ərazi bütövlüyü daxili işlərə qarışmamaq dəyərləri vacibdir. Və biz həmin hərəkatın təhsilat segmentini gücləndirilməsinə çalışmışıq və bununla bağlı biz daxildə şəbəkə yaratdıq, qadınlar və gənclərin birliyini yaratdıq. Bütün bunlar məhz Azərbaycan tərəfindən yaradılıb. Əminəm ki, qoşulmama hərəkatının gələcək təhsilat inkişafı davam edəcək. Çünki hal-hazırda dünyaya nə lazımdır? Çünki bəzi böyük ölkələr, onlar bu və ya digər qütbə aid deyil, onların öz hüquqları var və öz maraqları var. Onların bəzilərinin çox ağrılı, acılı, müstəmləkə tarixçəsi olubdur və bütün həmin ölkələrin səsi dinlənilməlidir. Onlar yaddan çıxarıla bilməz. Buna görə də həmin hərəkatda bizim sədrliyimiz məhz bunu məqsəd görürdü. Biz daha çevik, daha fəal olmağa çalışdıq və istədik hərəkat daha bacarıqlı olsun. COVID vaxtlarında biz həmçinin qoşulmama hərəkatının platformundan istifadə edərək çalışdıq həmin faciəli xəstəliyin fəsadlarını müzakirə edirik. Çünki pandemiya bütün ölkələrə təsir göstərdi. Azərbaycan o ölkələrdən biri idi ki, fəal şəkildə məhz peyvənd millətçiliyə qarşı çıxış edən, səsini qaldıran, ucaldan bir ölkə oldu. Bildiyiniz kimi, pandemiyanın ilk aylarında peyvəndlər çatışmırdı. Bir çox ölkələr, hansılarınki pul vəsaitləri çox idi, onlar çox böyük sayılan, hətta 5 dəfədən artıq olan həmin peyvəndlərin həcmlərini özlərində topladı. Bunu necə demək olar? Bununla sadəcə onlar bir çox digər ölkələrin səhiyyə sistemini heçə indirdi.
ki onların axı peyvəndlərə çıxışı yox idi. Ona görə milli maraqlar baxımından əlbəttə ki Azərbaycan həmin qoşulmama hərəkatında peyvənd millətçiliyə qarşı mübarizə apardı və Baş Assambleyada biz bununla bağlı təşəbbüskar olduq. Biz bir məsələni də hər zaman qoşulmama hərəkatında sədr kimi təşviq edirdik ki, bu da yeni müstəmləkə tendensiyalara qarşı mübarizədir. Artıq söylədiyim kimi, həmin hərəkatın üzlərinin əksər hissəsini çox ağır, qaranlıq müstəmləkə tarixçəsi olubdur və buna qarşı mübarizənin aparılması o deməkdir ki, biz buna inanırıq, çünki biz ədalət naminə danışırıq, çünki biz beynəlxalq hüquq naminə danışırıq. Yəni, biz belə bir məsələyə imkan verə bilmərik ki, indiki 21-ci əsrdə bəzi Avropa ölkələri digər xalqları müstəmləkə kimi onlara yanaşsın və təbii ki, biz öz səsimizi ucaldıqda biz hərəkatda sədrliyimiz zamanı bu məsələni qaldırdıqda bu onunla bağlı deyil ki, biz hansısa ölkələrə qarşı idik ki, biz sadəcə ədalətə, beynəlxalq hüquqa bağlı idik. Bu yaddan çıxmalı deyil, dünya on this disgusting practice belə bir iyrənc yeni kolonializm praktikasına göz yummalı deyil. Yəni bu assimilasiyadan xəbər verir. Yəni bu məcburi assimilasiyadır. 10 French overseas territories. Ondan artıq Fransanın dənizdə yerləşən ərazilərdə bu baş verir və buna son qoyulmalıdır. Bu səbəbdən Avropa təşkilatları try to bəzən interfere çalışırlar internal affairs of the countries ölkələrin daxili işlərinə müdaxilə etsinlər və o ölkələr ki onlar Avropada deyirlər tutaq ki Avropa parlamenti və AŞPA bununla bağlı səs çıxarmır çünki yeni müstəmləkə tendensiyaları yenə də davam edir onda siz nəyə görə tənqid etmirsiniz nəyə görə siz sanksiyaları tətbiq etmirsiniz nəyə görə susursunuz bəli biz hərəkət daxilində biz sədri olaraq bu işi gördük bu bizim vəzifəmiz idi və biz indi görürük ki digər ölkələrdə, digər imperiyalarda yaşayan xalqlara gəldikdə biz bilirik ki, azad və müstəqil olmaq nə deməkdir? Biz bunu bilirik və biz həmin insanlara kömək etmək istəyirik ki, onlar öz hüquqlarını müdafiə etmək istəyir, onlar müstəqilliyə qovuşmaq istəyir, onlar öz mədəniyyətini, öz dilini qorumaq istəyir. Bu elə bir məsələdir ki, hesab edirəm ki, hər bir normal insan məxluqu bunu müdafiə edər. Bir sözlə, bu məsələ çox vacib məsələdir. Bu həmçinin mədəniyyətlər arası dialoq üçün vacibdir. Biz burada ikiyüzlü ola bilmərik, ikili standartları tətbiq edə bilmərik və yaxud da göz yuma bilmərik ki, əgər görürüksə ikili standartlar nümayiş etdirilir, əgər siz və İnsanların qulağına çox yatan tolerantlıq, demokratiya, insan hüquqlarını qeyd edəndə amma digər tərəfdən siz ondan artıq dənizdə olan ərazilərdə bunu edirsinizsə bu riyakarlıqdan başqa bir şey deyil, ikili standartlardan başqa bir şey deyil və əlbəttə ki bu sahələrdə həmin yanaşma tətbiq olunacaqdır. Biz COP29-da ev sahibliyi edən ölkə kimi Azərbaycan yekdil qərarla seçildi. Biz indi öz rolumuzu körpülərin salınmasında görürük. Mən artıq söylədim, tariximiz, coğrafiyamız, qarşılıqlı əlaqələrimiz, Avropa təşkilatları ilə olan münasibətlər, eyni zamanda burada coğrafi baxımdan qərb ilə şərq arasında yerləşməyimiz
Bunlarla biz birçok işler görebilirik. Hal-hazırda biz qeyd edirik ki, əvvəlki sədrliyimiz ilə ona oxşar biz də çalışacaq, körpülər salaq. Əlbəttə ki, iqlim dəyişmələrinə aid olan məsələlərə gəldiyə bizə nəinki maliyyə vəsaiti lazımdır. Maliyyə vəsaiti öz növbəsində, bəli, COP29-un əsas mövzusu olacaq, lakin bizə həmrəylik lazımdır və qarşılıqlı etimad lazımdır. Biz bir-birimizi günahlandırmalı, günahlandırmağa cəhd etməli deyilik. Biz elə etməli deyilik ki, kim nəyə daha çox cavab deyir və qlobal istiləşməyə, bütün bu planetə bu zərbə dəyir. Əgər siz belə davam etsəniz, bu fəlakətə aparacaq. Mən bu yaxınlarda iqlim dəyişmələrlə bağlı olan tərəfdaşlarımızla danışdıq. Bu qaçılmazdır, çünki biz nefti hasil edən ölkəyik və dedim ki, və bizim neft qazımız olması bu bizim günahımız deyil. Başqalarının da belə təbii sərvətləri var və əlbəttə ki, onların öz təbii sərvətlərindən ölkəsinin faydası üçün istifadə etmək imkanı var. O, nəinki Azərbaycana aiddir. Yəni, Azərbaycana gəldikdə biz öz təbii qazımızı 8 ölkəyə çatdıraraq biz onların enerji təhlükəsizliyinə tövbə veririk və əgər biz bugün məhz bu yol təchizatlarına baxsaq, enerji təchizatlarına, onlar çox müxtəlifdir. Ona görə bizim səylərimiz körpüləri salınmasına yönələcəkdir ki, Avropa qlobal cənub istiqamətində və həmrəliyə gəldikdə biz buna nail ola bilərik. Biz lakin ürəkdən çalışmalıyıq. Gündəliyimiz buna köklənib. Eyni zamanda bizim özümüzün yaşıl gündəliyi var və biz bunu xeyli əvvəl başlamışıq. Bununla bizə hətta xüsusilə qeyd edilir ki, COP29 sədrliyi bizə tapşırılanda bu qeyd edilir ki, bizdə 2 gigavat günəş və külək enerjisi stansiyaları işə düşəcəkdir ki, və əlavə 5 gigavat da 2030-cu ilə qədər artıq istismara veriləcək və bunun sayəsində biz bərpa olunan enerjini, elektrik enerjini istehsalında istifadə etmək üçün bizə imkan yaranacaqdır ki, bütün bunlar biz çox yaxşı mümbit sərmayə şəraitini yaratmışıq, sərmayədarlar var. Biz həmçinin bərpa olunan enerji mənbələrindən istifadə edirik və bu elə bir faktor ki, biz onun əsasında beynəlxalq ictimai tərəfindən dəyərləndirilməliyik. Yalnız sırf neft qazının olması ilə deyil, yəni biz bununla bağlı hər hansı bir səhv addım atmırıq. Azərbaycan, onun göstəriciləri iqlim dəyişmələrinə gəldikdə hesab edirəm ki, onlar nümunəvi hesab oluna bilər. Və yekun bir məsələni də qeyd edim. Bu da sizin müzakirələr gündəliyinizə aiddir ki, sülh və təhlükəsizlik və münaqişədən sonrakı vəziyyətlə bağlı olan məsələlərdir. Azərbaycan sülhü müharibə vasitəsilə təmin etdi. Hesab edirəm ki, bu lazımınca nəzərdən keçirilməlidir. Biz, demək olar ki, 30 il ərzində işğal altında olmuşuq və bütün əvvəlki dialoqla bağlı forumlarda mən işğal və ədalətsizlik haqqında danışdım və insanlar bundan əziyyət çəkib. Bizim beynəlxalq şəkildə tanınmış ərazimizi 20% 2020-ci ilə qədər işğal altında olubdur. Elə müstəqilliyin demək olar ki, ilk illərindən və 1 milyona yaxın Azərbaycanlı məcburi köçkün və qaçqın olubdur və biz etnik təmizləməyə məruz qalmışıq. Qarabağ, Şərqi Zəngəzurda bu baş verib. Burada tam şəkildə yerlə yeksan olunan sahələri görmüşük. İndi biz azad olunmuş ərazilərə daxil onda bunu öz gözlərimizlə görürük. Əminəm ki, iştirakçılardan bəziləri azad olunmuş ərazilərə baş çəkəcəklər. Biz öz səsimizi ucaltmışıq. Biz ürəkdən çalışdıq, diplomatiya sahəsində işlədik. Bütün beynəlxalq təşkilatlar qətnamələri və qərarları qəbul etdi. Və orada erməni qüvvələrinin çıxarılması tələb olunurdu. O cümlədən BMT-nin Təhlükəsizlik Şurası 4 qətnaməni qəbul etdi, amma bu işləmədi. İmplementasiya mexanizmi yox idi.
ve biz bunu gözden kenar koyabilmezdik ve qətnamələri qəbul edənlər heç bir şey etmədilər ki bu qətnamələr icra olunsun. Onda biz sülhə, müharibə yolu ilə nail olmalıydık ve 2020-ci ildə 44 günlük vətən müharibəsi nəticəsində ərazilərimizin böyük hissəsini azad etdik və sentyabr ayında biz öz ərazi bütövlüyümüzü, suverenliyimizi tam şəkildə bərpa etdik. İndi isə biz münaqişədən sonrakı vəziyyətdəyik və münaqişədən sonrakı vəziyyətə gəldikdə bir daha deyirəm, Azərbaycan çox fəal çalışır. Azərbaycan məhz Ermənistana sülh sazişi ilə bağlı danışıqları başlamaq təşəbbüsünü irəli sürür. Azərbaycan məhz o ölkədir ki, baza prinsiplərini və hətta sülh sazişinin layihəsini hazırladı və hal-hazırda iki ölkə arasında danışıqlar gedir və bu danışıqlar bizim təkliflərin layihəsi üzərində aparılır. Demək olar ki, 30 il insanlar əziyyət çəkib, beynəlxalq hüquq pozulub, bütün bizim mədəni, tarixi məkanlarımız, o cümlədən 65 məscid, 67-si və 65-i qeyd edirəm ki, tam erməni vandalları tərəfindən məhv edilibdir. Opposition from those countries which provide the sponsorship. Qeyd edirəm ki, bəzi ölkələr Ermənistana dəstək verirdi Ermənistana. Ötən sentyabr ayında biz ərazi bütövlüyümüzü tam bərpa etdik, suverenliyimizi tam bərpa etdik və Ermənistanın dırnaq arası bir qarantorlar tərəfindən siyasi hücumlara sonra məruz qaldıq. Buna baxmayaraq biz yenə də sülhü təklif etdik. İndi isə biz müsbət tendensiyalara sülhə doğru gedirik. Sərhədlərin delimitasiyası əslində başlayıb. Nəinki delimitasiya, hətta demarkasiya baş verir. Və elə mən burada çıxış etdiyim zaman bu iş gedir. Və bu, iki ölkə tərəfindən hər hansı bir vasitəçi olmadan nail olunub. Bu, bir daha onu göstərir ki, bizə vasitəçi lazım deyil. Xüsusən də o insanlar ki, məhz öz məqsədlərini görür. Onlar yardım etmək istəmir. Onlar istəyirlər daxil olsun, müdaxilə etsinlər bizim bölgəyə. Öz fərdi, siyasi və iqtisadi maraqlar naminə müdaxilə etmək istəyirlər. Onlar yenidən həmin bu alova odun atmaq istəyirlər. Biz Cənubi Qafqaza bunun baş verməsinə icazə verməyəcək, imkan verməyəcək və 30 illik toqquşmadan sonra Ermənistan da aydın şəkildə anlayır ki, biz Cənubi Qafqazda sülh istəyirik və sülh bu bölgədə yalnız normallaşma vasitəsilə, Azərbaycan-Ermənistan-Ermənistan normallaşma vasitəsilə əldə oluna bilər. Bununla mən çıxışımı yekunlaşdırıram, çox vaxtınızı almaq istəmirəm. Diqqətinizə görə minnətdaram, sizə böyük uğurlar arzulayıram. Müzakirələrinizdə çox sağ olun, sizə çox sağ olun.